Qubada fevral ayının 11-dən start götürən idmanda birləşək mövzusunda ikinci çox tərəfli gənclik mübadilə proqramı davam edir. Quba Olimpiya və İdman kompleksində keçirilən tədbir Gənclər və İdman Nazirliyi, Türk Dövlətləri Təşkilatı və Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının təşkilatçılığı ilə keçirilir. Bu proqramı keçirməkdə əsas məqsədimiz Türk dilli dövlətlərdən olan gənclər arasında vahid kimlik yaranmasına, onlar arasında fikir mübadiləsi aparılmasına tövbə verməkdir. Eyni zamanda biz Let's Unite in Sport idmanda birləşək mövzusu ətrafında gənclərə idmanın fiziki, sosial, iqtisadi, psixoloji və siyasi aspektləri haqqında müxtəlif məlumatlar veririk. Proqramımız bir həftə davam edir. Bu bir həftə ərzində tələbələr həm mühazirələrə qulaq asır, həm müxtəlif mədəni və idman fəaliyyətlərində iştirak edirlər. Tədbirdə 6 ölkədən 70-ə yaxın tələbə iştirak edir. Mübadilə proqramı çərçivəsində türk dilli ölkələrin həmfikir gəncləri təhsil, idman, mədəniyyət sahələrində əlaqələr yaratmaq, idmanın fiziki, psixoloji, iqtisadi və siyasi aspektləri haqqında geniş bilik qazanmaq, qədim türk xalqlarında mövcud olmuş idman oyunları ilə tanış olmaq imkanı əldə edirlər. Burada ümumiyyətcə 6 ölkədən tələbələr iştirak edir. Biz onlarla diskussiyalar aparırıq. Özümüzün dünya görüşlərimizə bu müsbət təsir göstərir. Bir-birimizlə söhbət edirik. Fərqli qardaş ölkələrin dilləri haqqında məlumat, onların mədəniyyətləri haqqında məlumat alırıq. Bundan başqa burada müxtəlif mühazirələr, müxtəlif şəxslər tərəfindən mühazirələr keçirilir. Biz onlara qulaq asırıq və onların mühazirələrindən müsbət mənada, yaxşı mənada məlumatlar alırıq. Mən bu forumga Özbekistandan keldim. Bilirsiniz, bu forum dairəsindəki bərçə tədbirlər mənə cüdəyəm yaxdı. Aynıqsa Azərbaycan yaxdı, Azərbaycanliklər yaxdı. Mən bu foruma Özbekistandan gəlmişəm. Belə tədbirlərin bizim üçün çox böyük əhəmiyyəti var. Biz qardaş xalqlarıq. Dilimiz, mədəniyyətimiz, adət-ənənələrimiz bir-birinə çox yaxındır. Bununla belə biz yeni məlumatlar əldə edirik. Forumla bağlı təəssüratlarım çox yüksəkdir. Bu yerdə alınan təəssüratlarımızı məmləkətlərimizə alıb bargan halatda u yerdə ham tərqib qilishə hərəkət qılamız. Mi Azərbaycan canlıklarını cüda yaxşı görüb qaldım. Bugündən də bizdə ülken forum oldu. Onun barısında bizdə köp digən əli... Mənim adım Mere idi. Qazaxıstandan gəlmişəm. Bugün burada böyük tədbir keçirilir. Biz idman, siyasi və digər sahələrdə fikir mübadiləsi aparırıq. Bu mənim çox xoşuma gəlir. Yeni məlumatlar əldə edirik. Təşkilatçılara minnətdarlığımı bildirirəm. Qeyd edək ki, mübadilə proqramı fevral ayının 17-sinə dək davam edəcək.